Ermənistan fraksiyasının deputatı Agnes Saxamoyan erməni mediasına müsahibəsində deyib ki, Arayik Arutyunyan 2 gün oteldə oturub və Paşinyanın onu qəbul etməsini gözləyib. O, hakimiyyətin son zamanlar həyata keçirilən siyasətindən də danışıb. 2018-ci ildə Qarabağla bağlı qərar nə olursa olsun ilk növbədə bu barədə xalqa məlumat verəcəyini bildirən Qarabağın Ermənistanla bərabər danışıqlar masasında oturmasından danışan Xankəndi meydanında isə Qarabağ Ermənistandır və nöqtə deyən şəxs indi baxış bucağını 180 dərəcə dəyişib. O, hətta barmağını silkələyib Qarabağ və Ermənistan vətəndaşlarına deyir ki, əllərində olanlar da kifayətlənsinlər, bundan artığını gözləməsinlər. Hökumətdən olan deputat Eduard Ağacanyanın 44 günlük müharibədən sonra Ermənistanın Qarabağ xalqının təhlükəsizliyini təmin etmək üçün resurslarının olmaması barədə bəyanatına gəlincə deputat qeyd edib ki, 2018-ci ildə hakimiyyətə gəlməyə can atarkən Qarabağ məsələsinin olduğunu bilmirdilərmi? Mən Qarabağ xalqının Ermənistan hakimiyyətinin bu hərəkətlərinə hansı reaksiya verəcəyini gözləyirəm. Agnes Saxamoyan bu gün Nikol Paşinyanla Qarabağdakı qondarma rejimin rəhbəri Arayik Arutyunyan arasında keçirilən görüşə də toxunub. Yeri gəlmişkən, bu gün Nikol Paşinyan Qarabağın qalan 25%-nin dırnaqarası prezidenti Arayik Arutyunyanla görüşüb. O, 2-3 gün oteldə qalıb və Paşinyanla görüşməyi gözləyib deyə Xamoyan vurğulayıb.